Son bir ayda Rusiyanın sərhəd yanı rayonlarının demilitarizasiyasının intensivliyi əhəmiyyətli dərəcədə artacaq. Kanal 13 xəbər verir ki, bu barədə Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Mikhail Podolyak deyib, işğal artıq 2 aydan çoxdur ki, davam edir və biz onun sonunu hələ ki görmürük. Biraz sonra görəcəyik. Nəticə isə Ukraynanın maraqlarına uyğun olacaq. Podolyak münaqişənin bu intensivliyinin Rusiya Federasiyasının sərhədyanı ərazilərində artacağını, çaxnaşmaların yaşanacağı barədə xəbərdarlıq edib. Orada böyük ambarlar partlayacaq. Demilitarizasiyanın intensivliyi Rusiya Federasiyasının daxilində, xüsusən də sərhədyanı ərazilərdə fikrimcə yaxın həftələrdə yalnız əhəmiyyətli dərəcədə böyüyəcəkdir deyə Podolyak əlavə edib.